Haber verdiğimiz kimi az önce müğənni Aslan Hüseynov ağır yol qəzasında dünyasını dəyişib. Bir az haber verir ki, herkes kimi sənət yoldaşları da onun qəfil ölümündən kədərlənib. Nadir Qafarzadə Aslan'ın fotosunu paylaşarak, nə bilim valla. Yəni sözüm bitib heç nə yaza bilmirəm. Allah özüm bilən məsləhətdir. Dünyanın ədalətinə bax, bir həftənin içində ana ve oğul. Aslan anala cənnətdə görüşmə qismətin olsun. Amin sözlərini yazıb.